Bize göre bir vakti. Ha. Ah be. Son. Diyen bir dövbede çey adam tanısa. Çey adam? Ha, cahada kellepes. Ha, düz değilse. Diyen bak öz fikrime neye yetişmemişti. Çey adam neyini sen? Git babi de Allah çeyir adam tap geldi. Baksın ona, sənə də bir şəxsiyyət versin, sənə də bir etibar versin. O nə mənədir? Yaxdı, qoy mən gedim işim var, gəlləm deyərəm. Dəğ mütəvəccə olmadım. Gələk, dəğ mütəvəccə olmaz ha, yoxdur ki. Gələcəksən, gedək, restoranda sənə bir dənə ab meyvə su alacağım içəsən. Gedək, restoranda çelo kebab olar. De, ab meyvəcidir da. Həm çelo kebabdır, restorandır, həm də kapşapdır, məmo. Dəyək mütəvəccə olmadım. Bax, bu nə ki? Mənə bax, mənə bax deyim, bax. Gedər ox, sən özün orada görəsən, ondan sonra biləsən nə var, nə yox. Gecək, sənə bir dənə ab meyvə su alam. Yaxçı bəs, nahar çağa gəl, məni də apar bir dənə çelo kebaba qonaq olu. Onda sən mədəvə zərər edər. Gecək, bir dənə ab meyvə su alım, iç. Ondan sonra nahara da gedək, axşama da gedək. Yolçu, nahardan sonra gəl gedək. Dəx mütəvəccə olmadım. Yolçu mənə. Yo, mənə. Ab meyvə su elə hər yerdə var da. Ah, ayrı yerə baxsan ona görə. Ah, görün mənə. Bu yaşda 8-dir. Yota dönür 8-dir. Ben yəbə, mən 2 görürəm. Laf çeyir səndə. Hey, ay olan, ay olan. Geçiyorum. Giyo, giyo. Ama ne yok? Kim ola? Görmü sen? Çeridir da, çeri. Bəli, görürəm çeridir. Gözlərə bak. Biri cilas dərir, biri səbədə salır. Biri şüt vurur, biri penaltı tutur, qolaya durur. Nəcəb elə? Həkiyə gedək də, bə. Burada məni gətirmisən, mətəl eləyəsən. Yeri gəl. Yarın, geç yarın. Demədim mə, çeri dostu avdan gəl. O qət bu dostluğumdan var, hamısı çeridir. Hamısı götürüb gətirəcəm, icazəsiz. Allah sənə əqil versin. Allah, bulağım əməlimdən alma, mən mi deyim gülüm də ax? Mən buna deyim laq çeri ya çeri. Deyirəm, bax, burda nahardan sonra yaman qarın qursaq satılar. Allah zəlalova çox şükür, ruzumuz düşüb çerim elə əlimə, xudaya. Buyurun, qurban. Əlləriz ağrımaz. Ya, mını mən alacağım, mını sən alacaqsan, və çeri sən mını alırsan. Xab, buyurduz, mən yetişim, xidmət. Təşəkkür edin. Adamsan axeyni, qoy görək onun içində yeyibişməyə nə var? Yemişməyə çox şey var, nə yemişmə, sənə zərər eləməz. Sən nəlbətçüsə azarsan. Hələ buranı ağlım yaman kəsdi. Bir gün arvad uşağı götürüb gətirəcəyəm da. Ağa, bir dəqiqə zəhmət. Məxtumat istəyir. Biz iki dənə ablım şərbət verdi, ha? Mənzur limonaddır. Mən bilmirəm nə mənaddır. Bir belə vəxtdə sən məni tanımasan da heç nə limonad, tümənad, hər nə məni atır. Ağa, mənimkinin şirinin biraz çox elə. Fatma. Sən elə özün şirinsən də, bala. Belə baxma, baba, mənə. Acıq şərif, belə baxma. Niyə gəlmir mə? Dəqiqə mən gəlirəm. Yine xoş yəssən. Aa, əmriz olsun. Dəşvi hardadır? Sən bir səhv. Mən görünə səhvəyəm, mən burada dəşvi yoxda. Sandığın içində. We'll be right back.
چقدر حالم گرفته شد، دنیا تو رو از من گرفت، قسمت نبود آخر بهت برسم، شاید آهت گرفت. نه دارم دیوونه میشم از این روزای سختی که تو نیستی، تو نیستی. میرم از غم جدایی، ای ماه همیشه دیرو بدم، عشقم کجایی.